Salam əziz dinləyicilər, bugün mən sizə Ulu Tanrı haqqında vəhyin 10-cu müjdəsinin izahını vermək istəyirəm. 10-cu müjdə kodlu sistemləri quran Ulu Tanrıdır. Bu haqda mən çıxış etmək istəyirəm. Ümumiyyətlə, bu ifadə teoloji və fəlsəfi kontekstində belə fikirlərə rast gəlinir. Burada əsas fikir nədən ibarət olur? Burada kainatda mövcud qanunlar, nizamlar və kodlar, yəni sistematik qaydalar və struktur təsadüf deyil, yüksək və birincili bir güc tərəfindən yaradılması nəzərdə tutulur. Əlbəttə ki, bu qüdrət də, güc də Ulu Tanrımızdır. Ulu Tanrı ümumiyyətlə kainatın və həyatın proqramçısı kimi qəbul edilir. İndi mən bu müjdədə mənim fikirlər söyləyəcəm və çıxışımın sonunda isə sıfır sisteminə düzdür qoşulmuşam. Sıfır sisteminə qoşulmaqla mən sirli qüvvənin bir nümayəndəsini çağıracağım və o kodlu sistemlər haqqında əlavə məlumatlar verəcək. İndi sizə mən öz fikirlərimi söyləyeyim. Sonra isə sirli qüvvənin dedikləri fikirləri bədahətən mən sizin nəzərinizə çatdıracağım. Bu baxışda belə fikir söyləmək olar ki, ümumiyyətlə, Ulu Tanrı kainatın və həyatın proqramçısı kimi özünü göstərir və kodlu sistemlər deyəndə biz buraya fiziki qanunları, bioloji prosesləri, riyazi nizamları nəzərdə tuturuq ki, bütün bunlar hamısı Ulu Tanrımızın yaratdığı qanunlardır, proseslərdir, nizamlardır. Bu fikir həm elmi və həm də din arasında əlaqə yaratmağa çalışır. Məsələn, riyazi qanunların mövcudluğu və kainatın mükəmməl nizam əlbəttə ki, insanların Tanrı inamını daha da gücləndirə bilər. Kodlu sistemləri quran Ulu Tanrıdır. Bu müjdəyə biz elmi baxış kimi gəlin baxaq və elmi baxış kimi onun izahını verək. Elmdə kodlu sistemlər adətən kainatdakı nizamlı qanunlar, bioloji və fiziki proseslər kimi qəbul edilir. Məsələn, fizika və riyaziyyat ümumiyyətlə burada fizika və riyaziyyat sahəsində kainatın işləmə qaydaları mövcuddur və bu kainatın işləmə qaydalarına biz cazibə qanunu, dəf etmə qanunu, kvant mexanikasını, misal üçün termodinamika qanunlarını biz sistemli kod kimi götürə bilərik. Və bu qanunlar təsadüfi deyil, müəyyən bir sabitlik göstərən amillərdir. Sonra biologiya sahəsində DNT molekulu misal göstərə bilərik. Bu DNT molekulu bir bioloji kod rolunu oynayır. Genetik məlumatlar canlıların formalaşmasını müəyyənləşdirir. Bu, əlbəttə, təbiətin proqramlaşdırılmış sistemi kimi qiymətləndirilə bilər. Sonra var, müasir bir dövrdə yeni bir sahə var. Kvant və informasiya nəzəriyyəsi.
Bu da bir kodlu sistemdir. Hər hansı bir sistemdəki məlumat axını, enerji dəyişimi və entropi kimi anlayışlar da kodlu sistemin riyazi modelini göstərir. Onda elmi yanaşma belə deyir. Yəni belə nəticəyə gəlir ki, kainatda qaydalar mövcuddur və onları təcrübə və riyazi modellərlə öyrənmək mümkündür. Amma elm özü ulu tanrının olub-olmaması barədə fikir vermir. O yalnız nizamı təsvir edir. İndi gəlin biz bu kodlu sistemi quran ulu tanrıdır müjdəsinə fəlsəfi baxış kimi baxaq. Fəlsəfə isə bu kodların mənşəyi və məqsədini sual altına alır. Məsələn, fəlsəfə baxımından bir neçə baxış var. Teoloji baxış, ontoloji baxış və bir də fəlsəfi riyaziyyat və simvolizm baxışları. Bu teoloji baxışda kainatdakı hər şeyin məqsəd və nizama malik olduğu vurgulanır. Ulu Tanrı burada ilk səbəb və yaxud da ulu proqramçı kimi çıxış edir. Ontoloji baxışda burada Ulu Tanrı varlığının əsas mənbəyi kimi qəbul edilir. Yəni kodlu sistemlərin mövcudluğu Ulu Tanrının ağıl və iradəsinin əksi ola bilər. Fəlsəfi riyaziyyat simvolizm yanaşmada bəzi filosoflar riyazi qanunları Ulu Tanrının dili kimi qiymətləndirirlər. Məsələn, riyaziyyat kainatın kodlaşdırılmış strukturunu göstərir. Ulu Tanrı isə həmin kodları yazandır. İndi yekun nəticəyə gəlsək, belə fikir söyləyə bilərik ki, elm kainatdakı qanunları kəşf edir və onları model halında göstərir. Fəlsəfi baxımdan bu qanunları niyə və kim tərəfindən yaradıldığı düşünülür. Teoloji baxışdan isə bu kodları yaradanın ulu tanrı olduğu iddia olunur. DNT sayəsində də canlı orqanizmlərin kodlu sistemi kimi qiymətləndirmə qəbul olunur. Yəni ki, bu kainatdakı kodlu sistemlərdən başqa bioloji canlılarda o DNT də özü də bir kodlu sistemdir. DNT bilirsiniz mənası dezoksiribonuklein tozu deməkdir. DNT bir növ genetik məlumatın daşıyıcısıdır. O hüceyrədəki bütün biokimya prosesləri idarə edən təbii proqram kimi fəaliyyət göstərir. Kodlu bir sistem kimi fəaliyyət göstərir. DNT-nin xüsusiyyətlərinə nəzər yetirsək, DNT-də 4 ədəd nukleotiddən ibarət hərf dəstinə malikdir. Bu 4 nukleotidi hansılardır? Birinci A, adenin, ikinci T, timinin, üçüncü C, sitozin, dördüncü J, guanin. Bu nukleotidlər bir-birinə müəyyən qaydada düzülür və genetik kodu əmələ gətirir. Yəni, deyək ki, bir də var sistemli kodlar, bir də var genetik kodlar. Məsələn, bu genetik kodlar da biyoloji canlıların yaranması
prosesində əsas iştirakçı rolunu oynayır. Onda belə anlamaq olar ki, bizim deməli kainatda iki sistem var. Biri var deməli riyazi sistemlər və biri də var deyək ki, genetik sistemlər. Və bu deyək ki, daha doğrusu belə deyək də, həm informasiya daşıyıcı xarakterli deməli kodlu sistemlər və bir də bioloji xarakter xüsusiyyətə malik genetik kodlu sistemlər. Bax, bu cür bunu adlandırmaq olar. DNT proqramlaşdırılmış məlumat rolunu oynayır. Bu hüceyrə nə qədər etməlidir? Hansı zülalı istehsal etməlidir? Bütün bunlar hamısı bu DNT-də kodlaşdırılır. DNT ilə kodlu sistem arasındakı biz əlaqəni də misal göstərə bilərik. Məsələn, DNT sadəcə təsadüfi molekul deyil. İnformasiya saxlayan və yönləndirən bir sistemdir. Bu baxımdan onu bioloji kompüter proqramı və ya təbii kod sistemi kimi də təsəvvür etmək olar. Hər canlının DNT-si özünə məxsus proqramdır. İnsan, heyvan və bitkilərin DNT-ləri də fərqlidir. Amma onların işləmə prinsipi eynidir. İndi gəlin kainat qanunlarından danışaq və bu kodlu sistem anlayışını nəzərə yetirək. Kodlu sistem dedikdə müəyyən qaydalar və nizamla işləyən sistem nəzərdə tutulur. Kainat da belə bir sistem kimi qəbul edilə bilər. Sonra fiziki qanunlar var. Fiziki qanunlar dedik, cazibə, elektromagnetizm, nüvə qüvvələri, bunlar kainatın işləmə proqramını təşkil edir. Sonra riyazi struktur, kainatdakı nizam riyazi olaraq ifadə edilə bilər. Məsələn, orbitlərin qanunları, harmonik dalğalar və simetriyalar. Sonra müvazinət və sabitlik. Yəni, burada planetlərin hərəkətləri, ulduzların formalaşması və kimyəvi reaksiya müəyyən nizam-intizamı üzrə işləyir. İkinci, kainatın qanunlarının proqramçı perspektivası mövcuddur. Burada teoloji və fəlsəfi baxışda bu qanunların yaradıcısı ulu tanrıdır. Elm bu qanunları kəşf edir və təhlil edir, amma onların mənşəyi və niyə mövcud olduğu barədə bir fikir vermir. Buna nümunə olaraq misal göstərə bilərik. Məsəl üçün, belə deyək, fizikada Einstein nisbilik nəzəriyyəsi və kvant mexanikası kainatın necə işlədiyini göstərən algoritmlər kimidir. Və ya kimyada atom və molekulların davranış qanunları kimyəvi reaksiyaları idarə edən proqram kimidir. Və ya biologiyada DNT və genetik sistem canlıların inkişafını idarə edən kodlardır. Bu, deməli, əziz dinləyicilər, biz bu informasiyaları, bu kodlu sistemlər haqqında informasiyaları verəndə burada yəni insanların fikirlərini, filosofların fikirlərini, müəyyən alimlərin fikirlərini müəyyən səsləndirdik və indi istərdim ki, sıfır sisteminə mənim bu çıxışıma qulaq asan
sirli qüvvələrin nümayəndəsi birini çağırın və mənə bu kod sistemləri quran ulu tanrı müjdəsinin əlavə izahını versin. Və gözləyirəm, gözləməni keçirirəm və bilirəm ki, sirli qüvvələrdən biri mənimlə kontakt yaradacaq və bu barədə mənə məlumatlar verəcək. Ümumiyyətlə, mənə deyilir ki, sirli qüvvə deyilsin bu fikirlərinizi qulaq asdım. Təkcə mən yox, başqa sirli qüvvələr də qulaq asıb. Mən də müəyyən mənada bu kod sistemləri quran ulu tanrıdır müjdəsinə müəyyən əlavə fikirləri demək istəyirəm. Və onu demək istəyirəm ki, ümumiyyətlə, bizim sizin kainatı da, makro-mikro kainatı da, Allahın dərgahının 9 məkanı da quran ulu tanrımızdır. Və bu məkanlar da hamısı kodlu sistemlərdən ibarətdir. Bu ilk sistemlər sıfır sistemləridir. Bu sıfır sistemləri istərdim ki, indi necə yaranıb bunun haqqında mən sizə söhbət edim. Elə ki, yaradan sıfır qüvvələrini yaratdı və sıfır qüvvələr siz bilirsiniz ki, bütün sirli qüvvələrin mental şuur dərəcəsinin yaradıcılarıdır. Və sıfır qüvvələri ulu tanrının göstərişi ilə sıfır qüvvələri deməli sıfır sistemini yaratdılar. Yəni ilk dəfə olaraq məkanlarda birinci sıfır sistemi yarandı və bu sıfır sisteminə birinci növbədə yaradan göstəriş verdi ki, bütün sirli qüvvələr hamısı bu sıfır sisteminə qoşulsun və bu sıfır sisteminə də bütün məkanlarda bütün mövcud qüvvələr qoşulmur. Yalnız yaradan göstəriş verdi ki, yalnız hər bir məkanın rəhbəri deməli bu sıfır sisteminə qoşula bilər. Və bu prosesin də, yəni sıfır sisteminin yaradılması prosesinin də sıfır qüvvələrin rəhbərinə tapşırıldı və sıfır qüvvələrin rəhbəri ilk öncə birinci Allahın dərgahının 9 məkanında sıfır sistemlərin qurulması proseslərini həyata keçirdi. Və sıfır qüvvələrin rəhbəri müəyyən qruplara ayırdı və bu qrupların bir qrupu deyək birinci məkana, digər qrup ikinci belə ayrı qruplar yaradılmaqla bu 9 məkana göndərildi. Və bu sıfır qüvvələrin də vəzifəsi o idi ki, bütün məkanlar arasında deməli sıfır sistemləri qurulsun və beləliklə də sıfır qüvvələri Allahın dərgahının 9 məkanında bu sıfır sistemi quruldu və sıfır sistemi qurulandan sonra o birbaşa həmin sıfır sistemləri deməli sıfır qüvvələrin məkanla birləşdirildi və elə bir sistem yaradıldı ki, sıfır qüvvələr rəhbəri demək, Allahın dərgahının 1-ci, 2-ci, 3-cü və 9-cu məkanlarının rəhbərləri ilə deməli, kontakt yaratmaq qabiliyyətinə malik oldular. Bütün bu proseslər tam həyata keçəndən sonra sıfır sistemi ulu tanrımızla əlaqələndirdi. Belə ulu tanrımız
nəinki sıfır qüvvələr rəhbərinə, eyni zamanda Allahın dərgahının 9 məkanındakı rəhbərlərlə də əlaqə yaratmaq mümkün oldu. Yəni Ulu Tanrımız bütün o 9 məkandakı əlaqə rəhbərlərlə də əlaqə yaratdı. Bu şəraitə yaradan əlbəttə ki, sıfır sistemləri oldu. Deməli, ilk sıfır sistemi Allahın dərgahının 9 məkanında yaradıldı. Sonra Ulu Tanrımız sıfır qüvvələrə göstəriş verdi ki, dərgahdan kənarda da makro mikro kainatlar var və bu makro mikro kainatlarda da bu deməli sıfır sisteminin qurulması proseslərini həyata keçirmək lazımdır. Və nəticədə də göstəriş verdi. Sıfır qüvvələrin rəhbəri qruplar ayırdı və onları makro mikro kainatlara və eyni zamanda bizim kainata göndərildi. Və həmin deməli mən sizə həmişə demişəm, makro mikro kainatlar hamısı bir cinslidir, sadə bir struktur quruluşa malikdir. Ancaq bizim kainat isə mürəkkəb struktur quruluşa malik bir kainatdır. Yəni bizim kainat başqa mikro kainat tamamilə öz struktur quruluşuna, formasının quruluşuna görə tamamilə fərqlənir. Yəni bu fərqin gələcəkdə mən geniş izahını verəcəm. Necə, yəni makro mikro kainatlarda struktur quruluşu necədir? Bizim kainatda struktur quruluşu necədir? Düzdür, mən mənada mən söhbətlər etmişəm, mən informasiyası nəzərdə çatdırmışam, ancaq yenə də bu mövzuya qayıdacaq və daha geniş, daha dərin fikirləri mən sizə söyləyəcəm. Mən sizə söyləyəcəm deyəndə bu, əlbəttə sirli qüvvədən gələn informasiyalardır ki, onlar mənə bu informasiyaları verir. Mən də bədahədən sizin nəzərinizə çatdırırım. Və nəhayət, deməli, sonra da sıfır qüvvələr rəhbəri dedi ki, deməli, bizim, yəni ki, bu bizim kainatı yaradanda, onu da siz bilirsiniz ki, kainatı yaradan qüvvələr də Allahın dərgahının xarici məkanda yaşayan vahid qüvvələrdir. Bütün məkanları sabit, bəsit formada yaratdığı halda o Tanrımız vahid qüvvələr dedi ki, bizim kainatı başqa bir formada yaradır. Müxtəlif bir struktur quruluşa malik bir kainat yaradın. Vahid qüvvələrdə çox mürəkkəb bir kainat yaradır. Yəni bizim kainat başqa makro kainat tamamilə fərqlidir. Öz formasına görə, strukturasına görə, quruluşuna görə və kainatın quruluşu haqqında mən sizə danışdım, bizim kainatın. Və dedim ki, 4 rübdən ibarətdir. Deyək ki, birinci rübdə qalaktikalar, ikinci rübdə meqaqalaktika, üçüncü rübdə giqaqalaktikalar, dördüncü rübdə qara materiya, qara enerji. Yəni bu bizim kainatın struktur quruluşuna mən geniş informasiya vermişəm. İndi ola bilsin gələcəkdə sirli qüvvələr əlavə fikir versələr, əlavə informasiya versələr, əlbəttə ki, mən sizin nəzərinizə çatdıracağım, vaxtda öz fikirlərimi bildirəcəm. Və nəhayət Ulu Tanrımız göstəriş verdi ki, bizim kainatda da sıfır sistemi qurulsun. Və bizim kainatın da belə deyək, bizim kainatın da əbədiyyətinlə deməli sıfır sistemlər quruldu. Yəni bütün əvvəlcə makro kainatlar arasında sıfır qüvvələri bu sistemi qurdu. Sonra mikro kainatlar arasında da sıfır sistemi quruldu. Sonra
makro kainatlarla mikro kainatları birləşdirən bir mərkəzi bir sistem quruldu və bir də makro kainatların birinci makro kainatla Allahın dərgahının 9 məkanı arasında mərkəzi bir sistemi quruldu. Bu deməli bu mərkəzi sistemləri ümumi yaradıldı, ancaq 3 mərkəzi sistem yaradıldı. Məsəl üçün deyək ki, mənbə misal üçün də isti elektrik stansiyasıdır və yaxud da atom elektrik stansiyasıdır və şəhərlərdə də transformator stansiyaları var. Və elektrik enerjisi deyək ki, yaxud da isti elektrik stansiyası misal üçün demək bütün şəhərlərin deyək ki, kəndlərin, şəhərlərin transformatorla bunlar əlaqələndirilir və mərkəzi deməli isti elektrik stansiyasına birbaşa elektrik enerjisi bütün yaşayış məntəqələrində olan yarım stansiyalardan isə deməli transformator stansiyalarına elektrik enerjisi göndərilir. İndi bu isti elektrik deyək ki, yaxud atom elektrik stansiyası, isti elektrik stansiyası deyək ki, bu deyək ki, yaradan deyək ki, verdiyi bir deməli özü yaradan deyək ki, bir sistemidir, mərkəz ən böyük mərkəz sistemi yaradandır. Sonra bir də var yarım stansiyalar. Yəni yarım stansiyalarda deməli quruldu biri sıfır qüvvələrlə yaradan arasında bir də yarım stansiya quruldu. Deməli sıfır qüvvələri ilə ilahi qüvvələr arasında növbəti yarım stansiya quruldu. İlahi qüvvələrlə deməli makro kainatlar arasında növbəti yarım stansiya quruldu. Makro kainat, mikro kainatlar arasında və növbəti yarım stansiya quruldu. Mikro kainatla bizim kainat arasında. Və bir neçə yarım stansiyalar quruldu və bu yarım stansiyalar arasında da bir növ deməli transformator stansiyaları yaradıldı. Yəni hər bir məkanda transformator stansiyaları yaradıldı. Bunu misal çəkdim və bu formada da deməli mərkəzi sistemləri Allah Ulu Teala məkanı ilə sıfır qüvvələrin arasında, sonra mərkəz sistem biri sıfır sistemi ilə ilahi qüvvələr arasında, biri də ilahi qüvvələrlə makro kainatlar arasında, makro kainatlar, mikro kainatlar arasında, mikro kainatlar bizim kainat arasında mərkəzi sıfır sistemləri quruldu və aralarda isə sıfır sistemləri tərtib edildi. Yəni bu yaradanın 9 məkanının da aralarında qurulan sıfır sistemləri birbaşa əlaqələndirdi mərkəz sıfır sisteminə. Və yaxud da yaradan 9 məkanı ilə makro kainatlar arasındakı yarım deyək də mərkəzi sıfır sistemi 9 məkanla makro kainatlar arasında sıfır sistemini mərkəzləşdirdi. Belə bir mərkəzləşmə, mərkəzi sıfır sistemi makro mikro kainatlar və mikro kainatla bizim kainat arasında quruldu. Və bununla da deməli yaradan
su sistemini deməli qurulması tam başa çatdı və bu sistem tam qurulandan sonra Ulu Tanrı rüsxət verdi ki, bu sıfır qüvvələri rəhbərinə göstəriş verdi ki, bu sıfır sistemləri kodlaşdırın. Kodlaşdırın deyəndə bunu mən bir misalla izahını verim, məcazi mənada bir izahını verim ki, bu sıfır sistemə kodlaşdırması deyəndə biz nəyə başa düşürük, nəyə dərk edirik? Məsələn, kompüterdir, mənim kompüterimdir. Mən kompüterimi kodlaşdırıram. Yəni 4 rəqəmli bir kod qoyuram. Öz deyək ki, doğulduğum ili qoyuram və həmin kompüteri kodlaşdırıram. Mənim kompüterimə başqa şəxslər girə bilməz. Çünki mənim kompüterim koddadır. Mənim kodumu başqa şəxslər aça bilməsə, mənim kompüterimə girə bilməzlər. Deməli, yalnız mən kompüteri özüm aça bilərəm. Onu kodlaşdırıram və öz kodumu bilirəm və kodumu yazıram və kompüter açılır və kompüterdə müəyyən işlər görürəm. Bax, bu kompüter kimi də yaradan sıfır qüvvənin rəhbərinə dedi ki, bu mərkəzi sıfır sistemlərini kodlaşdır. Bu mərkəzi sıfır sistemlərin kodlaşdırılması deməkdə məqsəd nədir? Yəni ki, ola bilsin ki, hər hansı bir makro kainatda mən qanun pozuntusu oldu. Mən sizə təsəvvür edin ki, mən sizə deyim də bizim kainatda kainat qanunu fəaliyyət göstərir. Ancaq makro-mikro kainatlarda Allahın dərgahında ilahiyyat qanunları fəaliyyət göstərir. Və Ulu Tanrımız sıfır qüvvənin rəhbərinə dedi ki, ola bilsin ki, hər hansı bir makro kainatda ilahiyyat qanunları pozulur və ilahiyyat qanunları pozulan kimi deməli, mərkəzi sıfır sistemi kodlaşdırılır. Yəni, mərkəzi sıfır sistemi kodlaşdırılandan sonra demək, tutaq ki, makro kainatla deyək ki, Allahın 9 məkan arasında sıfır sistemi pozulur. Və bütün bu mərkəzi kodlu sistemlər hamısı kodlaşdırılır və bütün bu kodlar hamısı deməli, Ulu Tanrı tərəfindən kodlaşdırılır, yalnız Ulu Tanrı kodlaşdırılır. Və əvvəlcə deməli, bütün məkanlarda sıfır sistemi açıq olur. Və əgər hər hansı makro kainatda ilahiyyat qanunu pozulubsa, onda o ilahiyyat, deməli, ilahi qüvvələr məkanı ilə, belə deyək də, bu Allahın 9 dərgahında yaşayanlar, bunları biz ilahi qüvvələr adlandırdıq. Makro-mikro kainatlarda yaşayanları biz ali qüvvələr adlandırdıq. İndi belə bir misal söyləyək. Tutaq ki, bax bu hər hansı makro kainatda bir ali qüvvə, ali qüvvələr deyək ki, bu ilahiyyat qanunu pozur. Və belə olan halda, onda Ulu Tanrı deyək ki, bu
ilahi qüvvələrlə ali qüvvələr arasında o mərkəzi sıvı sistemini kodlaşdırır. Kodlaşdırılan zaman makro kainatla ilahi qüvvələr arasında deməli sıvı sistemi dayanır. Sıvı sistemi dayanan kimi ilahi qüvvələr sıfır qüvvələrinə məlumat verirlər ki, bəs bizim makro kainatlarla əlaqəmiz yoxdur. Və bu zaman ilahi qüvvələr sıfır qüvvələrinə deyil, sıfır qüvvələr Ulu Tanrımıza xəbər verir. Ulu Tanrımız deyir ki, mən kodlaşdırmışam və sıfır qüvvə rəhbərinə deyir ki, bir qrup göndərin, makro mikro kainatlar hansındasa deməli ilahiyyat qanunu pozub onu müəyyənləşdirir. Sıfır qüvvələri deməli sıfır bir qüvvələrlə də əlaqə yaradır, sıfır bir qüvvənin rəhbərinə əlaqə yaradır. Onu da demək istəyirəm ki, Allahın dərgahı bir sıfır sistemi də 0-1 qüvvələr və 0-1 qüvvələr. Bu üç qüvvə arasında da bir sıfır sistemi mövcuddur. Sıfır qüvvələr, 0-1 qüvvələr deyir ki, hansı makro kainatda ilahiyyat qanunu pozulub. Onda 0-1 qüvvələri, mən sizə deyimdə 0-1 qüvvələri bərpa edici və məhv edici qüdrətə malikdir. Həmin 0-1 qüvvələri həmin makro kainata, bir makro kainata gedir və orada hansı makro kainatda ki, o ilahiyyat qanunu pozulub, orada daxil olurlar. Orada görürlər ki, orada ilahiyyat qanunu pozulub. Orada müəyyən tədbirlər görürlər və qanun pozuntularının qarşısı alınır və ilahiyyat qanunu icrası bərpa olunur və sonra 0-1 qüvvələri qrupu qayıdır, öz rəhbərlərine deyirlər ki, filan makro kainatda ilahiyyat qanunu pozulmuşdu, onu bərpa elədi. 0-1 qüvvələri 0 qüvvəsinin rəhbərinə məlumat verir ki, qanun pozuntusu bərpa olundu. 0 qüvvənin rəhbəri də Ulu Tanrımızla əlaqə saxlayır, bunu məlumat verir və sonra Ulu Tanrımız ilahi qüvvələrlə ali qüvvə arasındakı olan mərkəzi sıfır sistemin kodunu açır. Və yəni bu deməkdə məqsədim odur ki, yəni siz biləsiniz ki, bax bu bütün kodlu sistemlərin kodların hamısı Ulu Tanrının əlindədir. Ulu Tanrı sıfır sistemlər rəhbərini də verə bilərdi ki, məsələn kodlaşma kodları sıfır qüvvələr rəhbərinə də verə bilərdi, ilahi qüvvələr də verə bilərdi, ali qüvvələri də verə bilərdi, yüksək şuurlara da verə bilərdi. Ancaq Ulu Tanrımız mərkəzi sıfır sistemlərinin kodlarını özü o sistemləri özü kodlaşdırır, lazım olanda da deməli o kodları açır. Deməli fəaliyyətdə olanda, yəni heç bir deyək ki, Allahın 9 məkanında, Allahın dərgahının 9 məkanında, makro mikro kainatlarda qanun pozuntusu yoxdursa, yəni ilahiyyat qanunu pozulmursa, bütün sıfır sistemləri eyni zamanda mərkəzi sıfır sistemləri açıq olur və hər birinə Ulu Tanrımız nəzarət edir. Hələ mən söhbət gedir, indi mən sıfır qüvvələrlə ali qüvvələrdən danışıram. Hələ mən bizim kainata keçməmişəm. Fəaliyyətdədir, sıfır sistem işləyir. Və sonra əgər qanun pozulursa, demirəm, mərkəzi sıfır sistemləri kodlaşdırır. Ulu Tanrımız bununla da həyəcan siqnalı çalınır və bilir ki, haradasa ilahiyyat qanunu pozulubdur.
yani bütün o su sisteminin ümumi rəhbəri Ulu Tanrımızdır. Ona görə də mən bu 10-cu müjdədə deyirəm ki, kodlu sistemləri quran Ulu Tanrıdır. Yəni kodlu sistemləri quran Ulu Tanrımızdır və onu nizamlayan da Ulu Tanrımızdır və o sistemləri kodlaşdıran da Ulu Tanrımızdır. Və nəhayət gələk biz özümüzə, bizim kainata gələk. Bizim kainatda da o sıfır bir qüvvələri ki, bizim kainatı qurdular. Sıfır qüvvənin rəhbəri dedi ki, burada bütün mikrokainatlar da bir məkandır. Ancaq burada çoxlu məkanlar var. Kainatın bir rübündə, ikinci rübündə, daha doğrusu üçüncü rübündə böyük gigagalaktikalar, ikinci rübündə megagalaktikalar, birinci rübündə galaktikalar və dördüncü rübündə qara materiya, qara enerji fəaliyyətdədir. Və bu bizim kainatda da olan ali qüvvələri mən yüksək şüurlar adlandırdım. Yəni makro deməli bunları mən adlandırmışam. Alan dərgahın 9 məkanda olan qüvvələr, sıfır qüvvələri, makro mikro kainatlarda yaşayanları ali qüvvələr, bizim kainatda yaşayanları isə yüksək şüurlar adlandırmışam. Onda yaradan dedi ki, mən bilirəm, ən axırıncı kainat mən özüm sıfır bir qüvvələrinə göstəriş verdim ki, bu kainatı mürəkkəb bir quruluşda, strukturada yaradır və bu mənim dediyim sıfır qüvvəni taşıdığım bir plan idi və bu planı onlar yerinə yetiriblər. Və sıfır qüvvələrin rəhbəri dedi ki, siz deməli bir məkanda mərkəzi sıfır sistemini qurun, kainatın, yəni söhbət ki, bizim kainatın əbədiyyətində və oradan da köməkçi sıfır sistemləri yaradın. Bir deməli marşrutu verin gigagalaktikalara, bir marşrut verin megagalaktikalara, bir marşrut da verin deməli galaktikalar. Yəni misal üçün ta ki neft borusudur. Məsələn deyək ki neft borusu gəlir də ta ki bir boru ayrılır, deyək gedir məsələn Gürcüstana, misal üçün bir boru ayrılır, məsələn ta ki gedir, misal üçün deyək Türkiyə məsələ çəkirəm, yəni məsələn bir boruda deyək ki ayrılır, gedir İrana. Yəni bu neft kəməri yəni 3 dövlətə ayrılır. Yəni neft borusuna gələn neftin bir hissəsi ta ki gedir İrana, bir hissəsi Türkiyə, bir hissəsi deyək ki Gürcüstana. Bunu məcazi mənada. Bax belə bir misal kimi, bax bu Ulu Tanrımız da dedi ki, elə təsəvvür edin ki, mərkəzi sıfır sistemin bir qolunu ayırın gigagalaktikalar, bir qolunu ayırın megagalaktikalara, bir qolunu ayırın galaktikalara. Beləliklə bu sıfır sistemi bizim kainatda 3 qola bölünməklə bu sıfır sistemləri bu galaktikalarda da və gigagalaktika, megagalaktika və galaktikalarda da bu 3 qol ayrıldı sıfır sistemləri və hər bir deməli deyək ki birinci gigagalaktika
birinci meqaqala, birinci galaktika. Bunlarda mərkəzi sıvı sistemləri quruldu. Və mərkəzi sıvı sistemlərindən də şaxələnmiş formada, deyək ki, məsələn, birinci qalaktikadan bütün qalaktikalara, birinci meqaqalaktikadan bütün meqaqalaktikalara, birinci qalaktikadan bütün başqa qalaktikalara şaxələnmiş formada sıvı sistemləri quruldu. Bu proses bunu da həyata keçdi. Və ən sonunda isə indi bizim yəni vaxtımız tamam olur. Hələlik bu qədər. İndi gələcəkdə mən necə sıvı sisteminə qoşulmuşam. Əlbəttə ki, bu haqda mən sizə məlumat verəcəm. Ancaq bugün mənə elə gəlir, insanlara məlum olmayan sirlər barədə bu qədər bəs edər. Yəni ki, onsuz da bizim çıxışlar çoxdur. İnsanlara məlum olan sirlərdən çox danışacağım. Hələlik bu qədər. Sağ olun. Gələn görüşlərə.